Dərin dövlətin ifşa olunması. ABŞ Prezidenti Trump sosial mediada prezident seçkiləri ərəfəsində Obamanın onun ofisini və telefon danışıqlarını dinlətdirdiyini iddia etdi. Bu iddia Washingtonun dərin dövlət söhbətləri ilə çalxalanmasına səbəb oldu. Ağ Evin mətbuat katibi Sean Spicer ötən günlərdə briefində soruşulan dərin dövlətlə bağlı sualları cavablandırmış və Obama rəhbərliyi dövründən qalan Trump hökumətinin quyucusunu qazan bir qrupun mövcud olduğundan şübhə etmədiyini vurğulamışdır. Fevral ayından ABŞ və Avropanın kütləvi informasiya vasitələrində dərin dövlətlə bağlı ard-arda məqalələr yayımlanır. New York Times qəzetində sızma xəbərlərin çoxaldığı vaxt Amerikada dərin dövlət qorxusu başlıqlı məqalə yayımlanmışdır. Məqalədə Amerika öz dərin dövlətinin yüksəlişinə müşahidlik edir sualı qeyd olunmuş və hökumətdəki sızma xəbərlərin Trump'ın hakimiyyətinə mane olduğunu bildirmişdir. CNN kanalında canlı yayımda Mərkəzi Kəşfiyyat İdarəsinin Rusiya əməliyyatlarının köhnə rəhbəri Stephen Hall ilə apardığı müsahibədə ABŞ hökumətində dərin dövlət qorxusu yarımbaşlığı ilə mövzuya yer ayırdı. 11 mart 2017-ci il tarixdə CNN-in internet saytında dərin dövlətin nə olduğu və bu ifadənin nə üçün son günlərdə geniş yayıldığı ilə bağlı məqalə yayımlanmışdır. Həmin məqalədə bu ifadənin təhlükəsizlik qüvvələri və hökumət bürokratiyasında cinayətkar birliklər üçün istifadə olunduğunu bildirmişdir. Bundan başqa bu terminin ilk dəfə New York Times'ın 1997-ci ildə yayımladığı məqalədə qanundan kənar fəaliyyət göstərən qaranlıq qüvvələr zənciri olaraq təsvir edildiyi bildirilib. ABŞ Kongresinin Nümayəndələr Palatasının keçmiş spikeri Newt Gingrich Associated Press agentliyinə verdiyi müsahibədə əlbəttə dərin dövlət var demişdir. Gingrich eyni zamanda hər istədiklərini edən bürokratiyalardan ibarət bir dövlət var. Öz hakimiyyətlərini əldə saxlamaq üçün mübarizə aparırlar deyə bildirib. Aydın olduğu kimi, bugünə qədər yaxın şərq ölkələrinə aid təşkilat olduğu düşünülən dərin dövlət bir anda qərb demokratiyasının mərkəzində özünü göstərdi. ABŞ-dakı dərin dövlətin əsrlər boyu mövcud olmasını göstərən yeganə dəlil Trump'a qarşı olan cərəyanlar deyildir. Avram Lincoln'un öldürülməsi və Kennedy'nin suiqəsti ABŞ dərin dövlətinin prezidentləri belə öldürə biləcək hakim gücə sahib olduğunu göstərir. Ancaq dərin dövlət bugün ABŞ hökumətinin düşündüyü kimi Obama hökumətinə daxil olmuş bir qrupla məhdud deyil. Görünən dərin dövlətin sadəcə icebergin suyun üstündəki hissəsidir. Belə ki, Amerikanın Kentucky-dəki nümayəndəsi Thomas Massey'nin düşündüyümüzdən daha dərin olmasından qorxuram. Bu, Rusiya və ya digər ölkələrə qarşı təxribat təşkil etmək istəyənlərin prezidenti bu istiqamətdə təşviq etmək cəhdi də ola bilər. Buna görə bunun Trump'a qarşı Obama deyil, qanuni seçilmiş prezidentə qarşı dərin dövlət məsələsi olduğunu düşünürəm sözləri bu gerçəyi təsdiq edir. Massey'nin bəhs etdiyi daha dərin dövlətin qolları yalnızca siyasi və bürokratik kütləyə deyil, Mərkəzi Kəşfiyyat İdarəsindən Milli Təhlükəsizlik Agentliyinə, Pentagondan analitik mərkəzlərə, hətta akademik dairələrə və sosial media qruplarına qədər gedib çıxır. Dərin dövlətin burada çox böyük təsir gücü və hakimiyyəti var. Lakin dərin dünya dövləti bu dəfə bacarmadı. Belə ki, Trump prezident olduqdan sonra illərdən bəri heç yaşamadığı məğlubiyyəti yaşadı və nifrətini açıq nümayiş etdirərək ilk dəfə özünü bu qədər ifşa etdi. Seçkilərdən dərhal sonra təkcə ABŞ-da deyil, bütün dünyada başlayan Trump əleyhinə nümayişlər və antitəbliğat kampaniyaları dərin dövlətin yalnızca ABŞ-a deyil, bütün dünyaya hakim olan təhlükəli bir qurum olduğunu göstərdi. Buna görə də məsələ ABŞ dərin dövləti deyil, ABŞ-da əsaslı təşkilatlanan qlobal dərin dövlətdir. Bəs bu dünya dərin dövlətinin mərkəzi haradadır? Ağ Evin rəsmi nümayəndəsi Sean Spicer Fox News-a verdiyi müsahibədə dərin dünya dövlətinin əsl mərkəzinə diqqət çəkmişdir. Spicer müsahibəsində Obamanın Donald Trump'ın telefonlarını dinlətdirərkən Milli Təhlükəsizlik Agentliyi, Mərkəzi Kəşfiyyat İdarəsi, Federal Təhqiqat Bürosu və ya Ədliyyə Nazirliyindən istifadə etmədiyini, Kəşfiyyat İdarəsi olan İngiliz Hökuməti Rabitə Mərkəzindən istifadə etdiyini bildirdi. Demək olar ki, məsələ mühüm olduğuna görə bütün axtarış sistemlərindən istifadə edilmiş,
ve Obama'ya İngiltere'deki esas merkezin imkan ve texnologiyaları verilmiştir. New Jersey Ali Məhkəməsinin keçmiş hakimi Andrew Napolitano da Obama'nın zamanında 3 müxtəlif kəşfiyyat idarəsinin qeyri-qanuni olarak İngiliz hökuməti rabitə mərkəzindən istifadə etdiyini bildirdi. ABŞ'daki dərin dünya dövləti söhbətlərindən sonra Independent, The Economist, Daily Mail kimi öndə gedən mətbuat orqanları dərhal hərəkətə keçdi. Suiqəst nəzəriyyəsi, əsasız iddialar, Trump hökumətinin yeni terminologiyaları kimi şablon sözlərlə dərin dövlət iddialarının üzərini örtməyə çalışdılar. Amerika'da New York Times, CNN kimi mətbu orqanlarda həmin taktikadan istifadə etdilər. İngiltərənin daimi müstəmləkəsi Yeni Zelandiyanın məşhur NZ Herald qəzetidə "Bilməlisiniz ki, dərin dövlət ABŞ'ın sonuncu suiqəst nəzəriyyəsidir" başlıqlı məqalə yayımlayaraq, dünyanın digər tərəfindən dərin dünya dövlətinə sədaqətini bir daha göstərdi. Bugün bir çox xalq kimi ABŞ xalqı da Hind əfsanələrindəki qaranlıqda əli ilə filə toxunaraq onu tanımağa çalışan insanlara bənzəyir. Hər kəs öz toxunduğu yerin nə olduğunu bildirməyə çalışır. Nəticədə bir-birinə zidd bir çox fikirlər ortaya çıxır. Halbuki diqqətlə baxıldıqda ortada bircə fildən, yəni əsrlər boyu aşkar, son 50 ildə isə gizli müstəmləkə imperatorluğu olan İngilislərin dövlətindən başqa bir şey olmadığını görmək mümkündür.